Ayxan Hacızadə Rusiyanın ölkəmizdəki səfiri Mikhail Yevdokimovun sülh məramlılarla bağlı fikrinə də münasibət bildirib. Xatırladıb ki, Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabr bəyanatına əsasən Rusiya sülh məramlı kontingentinin Azərbaycanda qalma müddəti 2025-ci ildə yekunlaşır. Azərbaycanın ötən il bölgədə həyata keçirilmiş antiterror tədbirlərindən sonra sülh məramlı kontingentin gündəlik fəaliyyəti, onların müxtəlif ehtiyacları ilə bağlı mütəmadi görüşlər keçirilməsi və müzakirələr aparılması ehtiyacı yaranıb. Bununla yanaşı sülh məramlıların yerləşdiyi ərazilərimizdə Ermənistan silahlı qüvvələri tərəfindən son 3 il ərzində geniş miqyaslı minalama fəaliyyəti aparıldığı və ərazidə partlamamış hərbi sursat problemi nəzərə alınaraq bu təhdidlərin aradan qaldırılması istiqamətində birgə səylərin həyata keçirilməsi üzrə məsləhətləşmələrin aparılması zərurəti mövcuddur deyə Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Azərbaycan sülh prosesinə sadiqdir və Ermənistan tərəfinin bu istiqamətdə səyləri təhlükə altına qoya biləcək hərbi eskalasiyalardan çəkinməyə çağırır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan tərəfinin təxribatına qarşı gördüyü tədbirlərin eskalasiya üçün bəhanə olması ilə bağlı iddiaları tamamilə əsasızdır. Azərbaycan hərbi qulluqçusunun yaralanması ilə nəticələnən hərbi təxribatdan sonra Azərbaycan tərəfi erməni hərbi postundan irəli gələn təhlükəni aradan qaldırıb. Bu tədbir sırf cavab tədbiri idi.